Facebook istifadəçilərin şəxsi məlumatlarının oğurlanması ilə gündəmə gəlib. Şirkət məlumatların 2 il əvvəl təhlükəsizlik boşluğunun olduğu bir vaxtda oğurlandığını və köhnəldiyini qeyd etsə də, mütəxəssislər bunun bir sıra təhlükəsizlik problemlərinə səbəb olacağını bildirirlər. Şəxsi məlumatların qorunması önəmli bir şeydir. Yəni, Facebook-un bu barədə ciddi nasazlıqları əvvəlcədən var idi, bilinirdi. Yəni, öz istifadəçilərin öz datalarından müxtəlif şeylərdə istifadə olması. Məncə oğurlanmaz. Bütün datalarımızı özümüz qoyuruqdur. Yəni, orada oğurlanası bir şey yoxdur. Ad, soyad, şəkillərdir. Çalışmaq lazım ki, məlumatlar yayılmasın. Amma elə bir şəbəkədir ki, ora qeydiyyatdan keçəndə hamımız bilirik ki, bütün danlar orada yazmaq lazımdır. Bu məcburidir. Yəni ona görə də yazdınsa gözə almalısan ki, sabah üçün sənin məlumatların başqasında olacaq. Bioqrafiya, doğum tarixi, mobil nömrə, e-mail ünvanları və digər məlumatları uğurlanan 533 milyon Facebook istifadəçisi. Onların arasında 100 minə yaxın Azərbaycanlı da var. Deyilənlərə görə bu məlumatlar hələ bir neçə il öncə Facebook platformasındakı boşluq səbəbi ilə uğurlanıb. Qısaca xatırlatma edim ki, şəbəkənin qurucusu Mark Zuckerberg 2018-ci ilin aprelində istifadəçilərin hesab məlumatlarını lazımi şəkildə qoruya bilmədikləri üçün Amerika Konqresində üzr istəmişdi. We didn't take a broad enough view of our responsibility and that was a big mistake. It was my mistake and I'm sorry. Elə şirkət də məsələ ilə bağlı açıqlamasında bu məlumatların çoxdan oğurlandığını və köhnə olduğunu bildirib. Götürülən informasiyalar bir müddət araşdırıldıqdan sonra satışa çıxarılıb. Daha çox reklam məqsədi ilə istifadə edilən bu məlumatların ötən müddət ərzində müəyyən şirkətlərə satılıb, satılmadığı isə sual doğurur. Məsələn, əgər bu bilirsə ki, 23-25 yaşlı məsələn qadınlarsa, onlara aid olan bir reklamı verir. Və ya məsəl üçün eyni cür müəyyən bir yaşlı nəsil kişilərdirsə və s. onlara müəyyən bir reklamlar verirlər. Alan şirkətlər həmin o kateqoriyalara aid olan ölkələrdən asılı olaraq, kateqoriyalara aid olaraq məlumatı alıb, o cür yəni spamlar və lazımsız reklamlar göndəriblər insanlara. Digər maraqlı məqam isə illər öncə oğurlanan məlumatların niyə indi internetdə yayılmasıdır. Mütəxəssislər bildirir ki, həmin informasiyalar qara bazarda satılıb, bu vaxta qədər reklam məqsədi ilə istifadə olunub, lazımi qazanc da götürülüb. Məlumatları yayılan istifadəçilərin təhlükəsizliyi məsələsinə gəldikdə isə bundan daha çox ictimai rolu olan və gizlilik haqqından istifadə edənlər əziyyət çəkəcək. İnsanlar ola bilər ki, Facebook profilini qoyur, amma telefon nömrəsini və s. müəyyən məqsədlərlə, bu ola bilər müəyyən ictimai xadimdir, influencerdir və ya müəyyən bir məsəl üçün limitləri olan insanlardır. Bunlar öz məlumatlarını internetdə, telefon nömrələrini və digər şəxsi məlumatlarını internetdə paylaşmaq istəmirlər. Amma artıq olan bütün məlumatlar internetdədir. Bu hadisənin heç bir insanların, yəni şəxsi bir özlərinin problemi ilə əlaqədə deyil, ölkə səviyyəsində deyil və ya hər hansı bir şirkət səviyyəsində deyil, bu Facebookun yəni öz məsuliyyəti üzərindədir. Çünki Facebookda olan boşluğun hesabına bu məlumatlar internetə sızıb. Görünür, Facebookun boşluğunu doldurmaq elə istifadəçinin özünə qalır. Bunun üçünsə diqqət yetirilməli məqamlar var. Siyahıya belə özüm də baxmışam və orada yalnız bir operatorun nömrələri daha çoxdur, nəinki digər operatora. Sosial şəbəkələrə qoşulduğumuz andan özümüz öz xoşumuzdan bütün məlumatlarımızı ötürürük olaraq. Və kredit kartlarımızdan tutmuş, haradan gəlirik, hara gedirik, kimləri, hansı məkanda otururuq, hər bir şey artıq bizim sosiallaşmamızda gedir. Sadəcə kartlarınızı yaddaşda saxlamayın, əsas olan bunlardır. Buradan belə nəticəyə gəlmək olar ki, məlumatlarımızı sosial şəbəkəyə əlavə edəndə onların bir gün oğurlanacağını gözə almalıyıq. Əks halda yüz ölçüb bir biçmədən yerləşdirdiklərimizi satışa çıxarılan internet səhifələrindən izləməli olacağıq.